Salam, hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlər, əziz müəllimlər, mən Eyvaz müəllim. Bugün sizlərə olbu əvəzliyindən sonra əvəzlik gələndə vergülün qoyulub, qoymama və yaxud mütləq vergül qoyulmalıdır kimi testlərdə haqqında danışacaq. Diqqət edirik nəyə? Olbu əvəzliyindən bilirsiniz ki, olbu müddətdə vəzifəsini yerinə yetirərsə, və bundan sonra isim, sifət, say, zərf, feil, sifət, modal söz, nida gələrsən, tutadə vəzifəsini yerinə yetirsən, avtomatik vergül qoyulacaq. Amma biz deyirik ki, olgu əvəzliyindən sonra feil, feili bağlama, məhsə, əvəzlik gələndə deyirik ki, vergül qoyulacaq. İndi biz diqqət edirik nə? Olgu əvəzliyi nə zaman əvəzlik gələrsə, olgu əvəzliyindən sonra əvəzlik gələrsə, vergülün qoyulub qoyulmalıdır. Bax, ən çox rastlaşdığımız və ən çox da problem çəkdiyimiz məqamlardan biri. Deyirəm ki, o, mən və Əli məktəbə gedirik. Nə etdi? Məktəbə gedirik. Kim? O, mən və Əli. Ay məlim, bəs O-dan sonra bir əvəzlik gəldi. Baxın, niyə vergül qoyulacaq? Ona görə qoyulur ki, burada O-dan sonra həmcinslikdir. Deməli, həmcins olarsa, əvəzlikdə həmcins olarsa, bu zaman vergül qoyulacaq. Bu bir məsələ. Yəni, konkret deyilmir ki, heç vaxt vergül qoyulmaz deyə bir fikir yoxdur. O zaman qoyular ki, o, mən və əli, amma burada gördük ki, həmcinsdir. İkinci bir vəziyyətdə nəzər olacaqdır? Əlavənin, xəbərlə uzlaşmayanda, əlavə xəbərlə uzlaşmayanda, o zaman da vergül qoyulacaq. Deyirəm ki, biz bu ölkənin gəncləri hər zaman vətəni sevməliyik. Biz bu ölkənin gəncləri. Baxın, burada əlavə nədir? Bu ölkənin gəncləri. Gördünüz, bu ölkənin gəncləri xəbərlə uzlaşmayadığı halda hər iki tərəfdən vergül qoydu. Diqqət elədik, biz bu ölkənin gəncləri hər iki tərəfdən vergül qoyduğuna görə, deməli, əvəzlikdən sonra əvəzlik gəlir. Bu vəziyyətdə də vergül qoyacaq. Və üçüncü bir vəziyyət nədir? Üçüncü bir vəziyyət isə, bəzən bizdə deyir ki, cümlənin birində olbu əvəzliyindən sonra mütləq vergül qoyulmalıdır. Mütləq və yaxud da deyir ki, əvəzlikdən sonra. Əvəzlikdən sonra deyəndə, ən çox hər kəs olbunu axtarır, amma burada olbuya yox. Bəzən olbu olmaya da bilər, digər əvəzlik. Məsələn, deyirəm ki, o, məsələn, o, məni toya çağırmayıb, onlara ümumiyyətlə, o məni toya çağırmayıb, onlara ümumiyyətlə toy haqqında məlumat verməyib. Baxın, o məni toya çağırmayıb, toya olacağını bildirmişəm. Aha, baxdınız ki, odan sonra mən gəlir, yox, burada vergül qoyulmaz falan, yox. Cümlənin sona qədər, onlara ümumiyyətlə, baxın, onlara sözü nədir? Onlara sözünə diqqət etdirik. Onlara söz gördük, burada ümumiyyətlə. Ümumiyyətlə sözü nədir? Modal sözü. Və burada vergül qoyulacaq, ümumiyyətlə. Yəni, burada əvəziyə görə deyil, bax. Ən son testlərdə rastlaşdığımız məqamlardan da biri məhz budur ki, deyir ki, mütləq şəkildə vergül qoyulmalıdır. Mütləq şəkildə. Aha. Məsələn, deyirəm ki, kimdir görəsən gələn? Baxın, burada vergül harada qoyulacaq? Görəsən, görürsün, burada da kimdir? Məsələn, mən cümlənin yerini dəyişmişəm. Kimdir? Görəsən gələn. Modal söz gəlir. Görürsünüz, kimdir? Sual əvəzliyidir. Avtomatik nə oldu? Vergül qoyuldu. Vergül isə
moda sözü görədi. Yəni, burada diqqət olunası məqamlar sırf əvəziyə görə yox, oradakı moda sözü görə də gələcək olan vergilərə diqqət yetirmək lazımdır. Bu qədər sadə. Sağ olun, növbəti video izləmələrdə görüşmək üzrə.